o şey balnitsa, o yani özel klinik adı hemen Yani. o okmazındı. Deməli ora Yani. gələn bir xanım qızı zorlayıb, həkim zorlayıbdı. Bu dəhşətli bir şeydir. Danışmaq lazımdır. Yəni bax bunlar belə şərəfsizlərdir. Buyurun. Değerli vatandaşlarım, demeli indi onu yayımlayacağım. Demeli hansı kanaldı? Kanal 24'tü ama belə efirə göstermeyeceğim, sesini vereceğim. Yəqin ki kısa bir yayım olar. Mən də bu reklam bitsin, mən bunu yayımlayayım. Baxaq görək, həkim nətər zorlayıb maniyə gələn. Maneye gelen kadını zorlayıp diagnozun koyduğu sahte diagnozlar. Diagnostik merkezinde neler baş verir? Korkmaz Hüseynov'a məxsus diagnoz vergiden necə yayınır? Belə bir başlıqlı xəbərlə gündəlik Baku.com saytı iddialı bir məlumat paylaşıb. Vallahi deyirlər, qulaq gündə bir təzə xəbər eşitməsə karlar. Amma bugün eşitdiyimiz xəbər əslində xəbərdən çox iyrənc, heç bir əndazəyə sığmayan cinayət əməlidir. Dövrü qədimdən məlumdur ki, xəstə müalicə olunmaq üçün, şəfa tapmaq üçün həkim yana gedir. Həkim də öz savadı, təcrübəsi daxilində xəstənin sağalmasına kömək edir. Amma bizim bəzi həkimlər özlərini qəssab kimi aparır. Bəli, Azərbaycan səhiyyəsi elə dəhşətli durumdadır ki, adam deməyə söz tapmır. İndi haqqında bəhs edəcəyimiz tibb mərkəzinin həkimi müayinəyə gələn qadını zorlayıb. Bəli, söhbət Bakıdakı diaqnoz tibb mərkəzindən gedir. Əsas mövzuya keçməzdən öncə bir məsələyə nəzər salaq. Bugün ölkədə fəaliyyət göstərən özəl klinikaların, tibb mərkəzlərinin çoxunun sahibi məmurlardır. Baxırsan, ali məhkəmədə çalışır, baş prokurorluqda işləyir, nə bilim, icra başçısı da, amma özəl xəstəxanası var. Adamdan soruşarlar ki, sənin tibbi anlayışın yoxdursa, sən necə xəstəxana işlədə bilərsən? Neysə, əsas mövzuya qayıdaq. Haqqında bəhs edəcəyimiz diaqnoz tibb mərkəzinin sahibi də sabiq məmurlardan biridir. Daha dəqiq desək, bu mərkəz Mərkəzin Azərsunun keçmiş sədri Qorxmaz Hüseynova məxsus olması barədə mediada kifayət qədər deyilib. Deməli, paytaxtın Xətai rayonunda yerləşən diaqnostik mərkəzində şüa rentgen diaqnostikası üzrə həkim işləyən Çingiz Məmmədovun xidməti otağa gələn xanım səhətindən şikayət edir. Çingiz Məmmədov qadının rentgen müayinəsinin zərbə olduğunu və bunun çılpaq bədənlərdə keçirildiyini deyib. O qadının əynindəki bütün paltarları çıxarılmasını və sinəsində rentgen cihazına dirənməsini tələb edib deyə iddiada səslənir. Bundan sonra Çingiz Məmmədov otağın işığını söndürərək cinsi ehtirasını təmin etmək məqsədi ilə qadını zor tətbiq edərək onu zorlayıb. Məhkəmə materiallarına zorlamanın detalları ilə bağlı elə iyrənc ifadələr var ki, onu deməyi düzgün hesab etmirik. İndi gördünüzmü, bizim bəzi həkimlər təkcə qəssab deyil, həm də manyaqdır. Qadının şikayətindən sonra istintaq orqanı tərəfindən Çingiz Məmmədovun barəsində cinayət məcəlləsinin 150.1-ci maddəsi ilə ittiham elan edilib. Amma Xətai rayon məhkəməsinin hökmü ilə Çingiz Məmmədovun törətmiş olduğu iddia olunan cinayət əməli sübuta yetirilməyib. Bu səbəbdən Çingiz Məmmədovun barəsində bəraət hökmü çıxarılıb. Hökmdən narazı qalan prokuror apellyasiya protesti verib. Çingiz Məmmədovun barəsində cinayət məcəlləsinin 151-ci maddəsi ilə ittiham verilməsini, ona ağır cəza təyin olunmasını istəyən prokurorun cavabı da mənfi olub. Bundan başqa zərər çəkmiş qadın da apellyasiya şikayəti verib. O, Çingiz Məmmədov tərəfindən təcavüzə məruz qaldığını, onun barəsində ittiham edici hökm çıxarılmasını istəyib. Bakı Apellyasiya Məhkəməsinin qərarı ilə prokurorun protesti zərər çəkmiş şəxsin şikayəti təmin olunmayıb. Bəli, məsələ qapandı. Yəni, rüşvət və korrupsiyanın olduğu yerdə sən pozulmuş haqqını bərpa edə bilməzsən. Məhkəməyə Qorxmaz Hüseynovun təzyiqləri barədə də mediada kifayət. Dəyərli vətənlərim, mən onu deyə bilərəm. Qorxmazla mən danışdım. Çox dərindən məlumat aldım Qorxmaz barədə. 10 milyonam yoxsa nə qədər milyonamsa bir neçə dəqiqə Əliyev ailəsinin seks kasetini əldə edib Qorxmaz. Mən ona o sualı da verdim efirdə ki, Qorxmaz müəllim, bəs sizin əlinizdə seks kasetləri var ailənin, İlham Əliyev ailəsinin, ailə demək mümkünsə. Ona görə sizə toxunurlar. Baxın, artıq rencinizdə gedəndə sizlər adamlarla gedin, kişi xaylağıza götürün gedin, qohum əqrabazdan, ailə üzvlərinizdən, yoxsa babelə işığı söndürür, zorluyur, sonra da 15-20-30 min verir, söhbəti bağlayır, qutardı, getdi. Qabil bəy, əlavə edeyim ki, həmin o Qorxmazın birbaşa klişası, onu həvadarlıq eləyən məhz prezidentin şəxsi mühafizə idarəsinin rəisi Bəylər Eyyubovdur. General Bəylər Eyyubov. Və Bəylər Eyyubov onu ora təyin elətdiribdir. Azərbaycanda bu günləri su problemi nəyə görə var? Çünki
büdcədən ayrılan milyonları birbaşa Qorxmaz oğurlayıb veribdir Bəylər Eyyubova və Bəylər Eyyubov da həmin pullardan 2 milyardını birbaşa PKK'ya keçirdibdir. Və bu haqda Azad Sözdə məhz keçmiş KQB işçisi Əli Öset müəllim danışıbdır. Azad Sözdə Tural Sadıqlının qonağı olanda ki, mən demişdim və üstündə də dururam ki, Qorxmaz birbaşa Bəylər Əyyubovun adamıdır və ona haq verir, milyonlar veribdir, milyardlar veribdir və Bəylər Əyyubov da öz növbəsində o pulları PKK'ya keçirdi, terror təşkilatına keçirdi. Və bu sosial şəbəkələrdə YouTube kanallarında gedib. Bunu heç kim araşdırmır. Araşdırmayacaq da və Vidadi bəyin də çox gözəl sözü var ki, Azərbaycanı Yezidi Kürt, hansı ki zamanında Naxçıvandan, Ermənistandan, yəni Yezidi Kürtlərin gəlib orada asimilasiya olunmuş adlarını qoyublar, göyə bunlar Ermənistanlıdır, Naxçıvanlıdır, alınan bunların kötüyü məhz Yezidi Kürtlərdir. Azərbaycanı bu günləri idarə edən Paşayevlərlə bərabər Yezidi Kürt klanlardır və bunlar Azərbaycanın büdcəsini talan edirlər. Milyonlar, milyardlarımız ayrılır su idarəsinə, nə bilim təhsilinə, səhiyyəsinə və o pullar hamısı bir quldur ailə hakimiyyəti Əliyevlər və Paşayevlərdən və bəylər tərəfindən oğurlanır. Və indi həmin o jurnalistə də demək istəyirəm ki, deyir ki, Azərbaycanda yəni onlar çox gözəl verilişlər hazırlayırlar, amma hara qədərsə ora qədər deyirlər. Bax, orada deyir ki, Azərbaycanda bütün özəl klinikalar prokurorlara, icra başçılarına, məmurlara aiddir. Məmurlara, icra başçılarına. Bunu hər zaman biz də deyirik ki, Azərbaycanı özəlləşdiriblər, restoranlar bunların, barlar bunların, çadlıq sarayları, torpaq sarayları, hər şey bunlarındır. Bəli, səhiyyə də bunlarındır. Bax, onlara o şəraiti yaradan, o icra başçısına, prokurora, məhkəmə sədrinə o şəraiti yaradan kimdir? Əliyevlər, Paşayevlər. Və ən əsas Azərbaycanda səhiyyə nəzarət eləyən kimdir? Mehriban Əliyeva. Oktay Şirəliyev kim idi? Mehriban Əliyevanın qohumu idi. Alkoqolik bir adamı gətirib qoymuşlar ora özünü tanımayanı. Və səhiyyəni məhv elədi. İndi güyə yerinə bir gənc kadr gəlib, yeni səhiyyə naziri gəlib. Kimdir? Mehriban Əliyevanın kadrıdır. Və Azərbaycanda bu dərman şəbəkələrinə nəzarət eləyən kimdir? Mehriban Əliyevadır. Və Londonda 17 milyon funt sterlinqə Cavanşir Feyziyev adlı bir şərəfsiz millət vəkilinin deməli mülkləri aşkarlandı. Cavanşir Feyziyev kimin adamıdır? Nə işinə baxır? Dərman monopoliyasına baxır. Kimin adamıdır? Mehriban Əliyevanın. Niyə nazir və prokurorlardan danışırlar? Mehriban Əliyevadan heç kim danışmır. Və yaxud da ki İlham Əliyevdən heç kim. Azərbaycanın bir bəlası var. Nə nazir, nə prokuror. Onlara da göz yuman məhz İlham Əliyevlə Mehriban Əliyevadır. Onlara göz yuman Əlmeymunu baş prokuroru Kamran Əliyevdir. Onlara şərait yaradan Ali Məhkəməyə sədri Ramiz Rızayevdir. Və bunlar uzun illərdir İlham Əliyevlə, Heydər Əliyevlə çiyin-çiyinə Azərbaycanın səhiyyəsini məhv eləyiblər. Azərbaycanın məhkəmə sistemini məhv eləyiblər, prokurorluq sistemini məhv eləyiblər, icra sistemini məhv eləyiblər, hər yerini məhv eləyiblər. Bununla başında təbii ki, şərəfsiz İlham Əliyevlə, şərəfsiz Mehriban Əliyev.